Salam əzab üçünlər. Din test toplusundan test izahlarına başlamışdıq, davam edirik. İnsanın başında orqanlar sisteminin neçə növü müəyyən olunur? Ola bilər bu sizə asan gəlsin, amma yenə izah eləmək istədim, bəlkə kimlərsə bilmir. Deməli, bizim orqanlar sistemimiz, sümük sistemi, əzələ sistemi, örtük sistem, bunlara plus qoymayım. Əzələ sistemi, örtük, sinir, endokrin, həzm, qan damar, tənəffüs, cinsiyyət və ifrazat. Yəni, cəmi 10 dənə ifrazat sistemimiz var. İndi bizdən sualda başda deyir. Başda deyib soruşursa, baxaq, sümük başda var. O zaman buna plus qoyaq. Əzələ başda var, plus qoyuruq. Örtük hər yerdə var. Ondan sonra sinir hər yerdə var. Ondan sonra endokrin şaqda, endokrin vəzilər deməkdir, bilirik. Endokrin vəzilərimiz başa dedik ki, epifiz ve hipofiz vəziləri var. Ona göre buna da plus koyuruq. Hazm sistemi ağızla başlayır, ağız başta yerleşir, udlaq başta yerleşir. Plus koyuruq. Qan damar her yerde var, plus koyuruq. Tənəffüs burun boşluğuyla başlayır, burun baştadır, buna da plus koyuruq. Cinsiyyət sistemi çanak boşluğundadır. Bu başta olmaz. İfrazat qarın ve çanak boşluğundadır. Bu da olmayacak. Demek ki şəhətlər 10 dənə bizim orqanlar sistemimiz varsa, bundan 2 dənəsi olmadı. O zaman ondan 2 çıxarıq. Neçə orqanlar sistemi oldu? 8 dənə olmuş oldu. Belə. Əgər şəhətlər bizə desəydi ki, bunun cavabı 8. Əgər bizə desəydi ki, qol nahiyədə neçə orqanlar sistemi var, bu səfər nə eləyərdik? Qolda əzələ var, sümük var, örtük var, 3, sinir var, 4 və qan damar hər yerdə var, 5. Deməli, 5 dənə qolumuzda orqanlar sistemi var. Qalanlara isə qolda rast gəlmərik. Belə davam eləyək. Bu sual da elə əvvəlki din testlərində olan sualdır. Uşaqlığın selikli qişasının ən az inkişafı ay başı siklinin göstərilən günlərdən hansına təsadüf edir? Biz bilirik ki, ay başı sikli 3 fazalıdır. Birinci faza 1-5 günlər arasındaydı. Buna biz ay başı fazası deyirdik. Birinci. Sonra 6 ilə 14 gün arasında biz bilirik ki, yerləşir ikinci fazamız. Üçüncü isə 14'ten sonra 28'e qədər olan, yəni üçüncü faza, ay başı daha doğrusu, birinci ay başı, ikinci ay başıdan sonraki faza, üçüncü sarı cisim fazası. Bir beş tane baş verdi, uşaqlığın selikli qişası qopdu, yəni uşaqlığın selikli qişası artıq burada yoxdur bir beş arasında. 6-cı gündən bərpa olunmağa başlayır ta 28-ə qədər. Deməli, ən nazik 6-cı gündür, ən qalın 28-ci gün. Ən nazik dediyinə görə 6 götürəcəyidir. Ən qalın desəydi 28. Bunlar isə ortada olanlardır. Bir də dedik, ümumiyyətlə yoxdur, qopdu. Belə, sonra növbəti sualımız. Günəbaxanın səbət çiçək qrupunda çiçəklərin sayı 400-dür. Çiçəklərin müxtəlifliyi birin-birə nisbətindədir. Yaranacaq toxumca meyvələrin maksimum sayı A və ləçəklərin B cəmini hesablayın. Aynən B-nin bizdən cəmini istəyir. A plus B. Deməli, burada biz günəbaxan deyilməsində səbəb nədir? Biz bilirik ki, günəbaxanın səbət çiçək qrupunda həm boru şəkilli çiçəklər olur, həm dincik şəkilli çiçəklər olur. Bunların düsturlarını yazın. Bizə ümumi çiçək sayını 400 verir. Ümumi çiçək sayı burada səbətdə 400 dənə bizə deyir ki, çiçək var. Bu 400-ün bizə deyir ki, müxtəliflik, yəni boru şəklinin dincik şəkilliyə nisbəti birin-birə nisbətidir. Bu da o deməkdir ki, bunların hərəsi yarı-yarı nisbətindədir. Bunu biraz aşağı eləyim. Yarı-yarı nisbət. Yarı-yarı olanda 400-ü biz yarı böləndə 200-ü düşəcək boru şəkilliyə, 200-ü də bilirik ki, düşəcək dincik şəkilliyə. Burada biz düsturları yazdıq. Biz burada nə görürük? Dincik şəkillinin erkəklik və dişiciyi sıfırdır. Yəni bu çiçəklər cinsiyyətsiz çiçəklərdir. Bu çiçəklərdə meyoz getməz.
Mayalanma getməz, toxum və meyvə əmələ gəlməz. Bunların rolu nədir? Həşərat cəlb eləmək. Deməli, meyvə harda əmələ gələr? Boru şəkilli çiçəklərdə. Boru şəkillidə də 200 dənə çiçək olduğuna görə bundan və günə baxan şagirdlər tək toxumludur. Dişicik sayı 1'dir. Bir dişicik varsa bunların bir yumurtacığı var. Bir yumurtacıktan bir tohum ümumilikte bunların demeli bir dişicik varsa bir dənə de meyvesi olacaktır. O zaman 200 dənə çiçek varsa meyve sayımız olacak veya tohum sayımız bizim 200 dənə olacaktır. O zaman A'nın kıymeti bizim neçə oldu? 200. Yazaq A'nın altına kıymetini. Bu oldu 200. Plus. İndi B'ye baxaq. B'nin kıymeti. B'nin ne deyir bize? Ləçəklərin sayı. Ləçək sayı. Ləçəklər həm boru şəkilli de var. 5 tane həm dincik şəkilli de var. Yəni bize lazımdır ümumi çiçəklərin ləçək sayı. Ümumi çiçəyimiz 400 olduğuna görə. Deməli, bir çiçəkdə biz bilirik ki, mürəkkəb çiçəklilərdə 5 dənə ləçək olur. 5 ləçək. O zaman 400 dənə çiçəyə neçə ləçək düşəcəkdir? 400'ü 2'sa vurarıq, daha doğrusu 5'e vurarıq. Olacaqdır 2000. 2'sımız oldu 2000. Yəni, B'miz oldu 2000 bərabərdir B'ye. Aynen B'nin cəmini istirdi bizdən. A'mız 200 idi, B'miz oldu 2000. Buranı silim, bize maneçilik eləməsin. Oldu bu 2200. Belə şagirdlər. Bu qədər bugünlük şagirdlər. Sağ olun.